Salam, mən bu videonu çəkib sizə atıram. Bayram müəllim, yanğından sonra bizim evimiz bu hala gəlib. Keçən il yanvarın 12-sində bizim evin üstündə 2 mənzil yanmışdı. Biz 3-cü mərtəbədə qalırıq. Həmin 4-cü mərtəbədə yanan mənzillərdən sonra 4 dənə pajarının suyundan, sonradakı qış ərzində yağan yağışlardan evimiz bu günə qalıb. Bütün otaqlar bərbat vəziyyətə, ev əşyalarımız da hamısı xarab olmuşdu. Ya, elektrik xətləri belə. Qaz xətti, hamısı xarabdır, evləri də qızdıra bilmirik. Bu evdə də 4 dənə körpə uşaq saxlayırıq ki, 2 gündən bir xəstələnirlər. Bütün otaqlar bərbat gündədir. Yaydan da belə şikayətə gedirik, o gün yox idi şikayətə getməyək. Hər gün də deyirlər, köçürəcəyik. Mayda dedilər ki, gedin bir həftəyə, 2 günə köçürük. Ondan da sonra dedilər ki, siz siyahıda yox uymuşsunuz. İndi də bizi atıblar. Dekabrda Rövşən müəllimin qəbulunda düşmüşdüm. Bütün evlər bərbat gündədir. Divarları hamısı yaman gündədir. Rövşən müəllim də dedi, dekabrda köçəcəksiniz. Dekabrda da dedilər ki, binalar hazır deyil. Sonra getdik qəbula düşdük təzdən, dedilər binalar hazır deyil. İndi də deyiblər ki, bu ay açılış olanda, köç başlayanda, istəxrullah, köç başlayan kimi siz köçəcəksiniz. Nə bilim, biz də bir ildir bu yağışın içində yaşayırıq, qab-qacaq qoyuruq yağış yağanda, uşaqlar 2 gündən bir xəstələnir. Nə bilim, özüm, öz baxız. Yenə də inanmırıq, düzdür, deyirlər köçəcəksiniz, yenə də inanmırıq, deyirik ki, olar olmaz, bilmirik düzgün çıxar sözləri. Amma əslində bizim bina qəzalı bina kimi gedir, siyahıda da var, qəzalı binalar siyahısında da var. Bizim ki, vəziyyətdə yaşayan çox ailələr var buradakı. 57 ailənin binanın yarı hissəsi təmiz qəzalı vəziyyətdədir. İstəsəz onları da çəkib ataram, baxarsınız.